Namaste, Nermina Hasanova, Saya Belajar Üniversitesi Bahasa Bahasa Azerbaycan'dan, Saya Belajar Bahasa İndonezya Disini. Ne? Ne deyir? 20 yaşlı Nerminə Həsənova deyir ki, İndoneziya dilini öyrənir. Bu dilə olan sevgisi onu Dillər Universitetinin İndoneziya Şünaslıq Fakültəsinə də gətirib çıxarıb. Mən başqa dilləri öyrənməyə, xarici dilləri öyrənməyə olduqca həvəsim çox olduğuna görə, mən özüm istəmişdim ki, fərqli bir dil olsun öyrənmək üçün. Və İndoneziya dili olduğunu öyrənəndə çox sevinmişdim ki, yəni mən fərqli bir dil öyrənəcəm. Nərminənin arzusu İndoneziyada magistr təhsili almaqdır. Bəs niyə məhz İndoneziya? İndoneziya ümumiyyətlə bildiyimiz kimi ən böyük İslam ölkəsidir və adalardan ibarətdir. 17.508 adadan ibarətdir və bu adaların 6.000-də yaşayış vardır. İndoneziyada 300-dən çox etnik qrup var. Bu da etnik qrupların daha çox olması mənə daha çox diqqətimi çəkdi. İndoneziya təkcə etnik qrupları ilə zəngin deyil. Dünyada müsəlmanların ən çox yaşadığı ölkədir İndoneziya. Dünya müsəlmanlarının 13%-i burada yaşayır. 270 milyon əhali sayına görə isə dünyada 4-cü yerdədir. Azərbaycanın müstəqilliyini tanıyan ilk ölkələrdən biri İndoneziya ilə iki tərəfli münasibətlər də artan xətt üzrədir. İndoneziya Azərbaycandan böyük miqdarda neft alan ikinci ölkədir. Bununla belə Nərminə danışır ki, əksəriyyət onun İndoneziya dilinə marağını təəccüblə qarşılayır. Axı bu dil nəyinə gərəkdir sualını tez-tez cavablamalı olur. Amma Nərminə bundan nə yorulur, nə keyfini pozur. Hələ üstəlik təkcə İndoneziya dilini öyrənməklə də kifayətlənmir. İndoneziya səfirliyinin köməyi ilə biz İndoneziya rəqslərini öyrənirik. Hal-hazırda bəlkə də 6-dan çox rəqs bilirəm, İndoneziya rəqsi bilirəm. Və ondan çox İndoneziya mahnısı bilirəm. Nərminənin bir devizi var, fərqlilik. Ümid eləyir ki, əksəriyyətin öyrənmədiyi bir dili öyrənməklə fərqli bir iş tapacaq, maraqlı macəralar yaşayacaq.